Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünkü mövzumuz müasir dövrümüzdə ən çox qarşılaşdığımız problemlərdən biri oligofreniyadır. Bu videoda oligofreniyanın nə olduğu, yaranma səbəbləri, əlamətləri, həmçinin insan həyatına təsiri haqqında danışacağam. Oligofreniya nədir? Oligofreniya yəni əqli gerilik, mərkəzi sinir sisteminin zədələnməsi nəticəsində yaranan və insanın IQ, yəni intellektual zəka səviyyəsinin normaldan aşağı olması ilə xarakterizə edilən bir vəziyyətdir. Yəni bu o deməkdir ki, oligofren bir insanın düşünmə, anlama, öyrənmə və dərk etmə qabiliyyəti əhəmiyyətli dərəcədə zəif olur. Oligofreniya uşaqlıq dövründə müşahidə olunur və təəssüf ki, həyat boyu davam edir. Oligofreniyanın yaranma səbəbləri genetik, prenatal, perinatal və postnatal faktorlarla bağlıdır. Genetik faktorlara irsi xəstəliklər, prenatal faktorlara hamiləlik dönəmində ananın qızılca, süd kimi ağır infeksiyon xəstəliklərə yoluxması, toksik maddələrə məruz qalması, narkotik, alkoqol və tütündən istifadəsi aiddir. Perinatal faktorlara isə doğuş zamanı yaranan travmalar və hipoksiya, yəni oksigen çatışmazlığı aiddir. Postnatal faktorlara isə körpəlik dövründə meningit, ensefalit kimi ağır infeksiyon xəstəliklərə yoluxma, baş beyin travmaları, həmçinin sosial və psixoloji laqeydlik aiddir. Oligofreniyanın əlamətlərinə koqnitiv problemlər, yəni yaddaşın və məntiqi düşüncənin zəif olması, nitq pozuntuları, yəni nitqin gecikməsi və yaxud da ləng inkişaf etməsi, motor bacarıqlarının çatışmazlığı, yəni hərəkət koordinasiyasızlığı və sosial çətinliklər, yəni ətrafdakı insanlarla ünsiyyət qurmaqda çətinlik, özünə xidmət, özünə qulluq bacarıqlarının çatışmazlığı aiddir. Oligofreniyanın 3 dərəcəsi var. Yüngül dərəcə debillik, orta dərəcə imbesillik, ağır dərəcə isə idiotluq dərəcəsidir. Yüngül dərəcə, yəni debillik dərəcəsində intellekt əmsalı 50-69% təşkil edir. İmbesillik dərəcəsində, yəni orta dərəcədə intellekt əmsalı 35-49% təşkil edir. Ağır dərəcə, yəni idiotluq dərəcəsində isə intellekt əmsalı 34%-dən aşağı olur. İndi isə gəlin oligofreniyanın insan həyatına təsiri haqqında danışaq. İlk olaraq debillik dərəcəsindən, yəni yüngül dərəcədən başlayaq. Debillik dərəcəsində sadə riyazi məntiqi əməliyyatları icra edə bilir, özünə qulluq bacarıqları var və sosial münasibətlər qurmaq mümkündür. İmbesillik dərəcəsində, yəni orta dərəcədə isə sadə əmrləri başa düşür, məhdud özünə qulluq bacarıqları var və buna görə də başqalarının xüsusi qayğısına ehtiyacı var. İdiotluq dərəcəsində, yəni ağır dərəcəsində isə intellektual fəaliyyət yox dərəcəsindədir, buna görə də başqalarının tam dəstəyinə daim möhtacdır. Oligofreniyanın tam müalicəsi mümkün olmasa da, reabilitasiya və xüsusi təlim proqramları ilə əqli funksiyaları inkişaf etdirmək mümkündür. Əziz izləyicilər, bugünkü videomuzda oligofreniyanın nə olduğu, yaranma səbəbləri, əlamətləri, həmçinin insan həyatına təsirini öyrəndik. Ümid edirəm ki, bu məlumatların hər biri sizin üçün faydalı oldu. Mövzu ilə bağlı əlavə suallarınız varsa, şərhlərdə yaza bilərsiniz. Videonu bəyənməyi və paylaşmağı, kanalımıza abunə olmağı unutmayın. Güzərgahda növbəti görüşlərədək psixi sağlamlığınız hər zaman yerində olsun.